Hi guys! Today I want to talk about my experience with English. Narahat olmayın, videonun bundan sonrası İngilizce olmayacak. Sadece başlıktan da anladığınız gibi bugün sizlere İngiliz dilini hazırda nece öğrenirim, proses nece gelir bunun hakkında danışacağım. Ve videonun sonuna kadar izleyin çünkü sonda sizlere çok muhteşem yerinde bir hediyem var. Dostlar, bu video 3 hisseden ibaret olacak. Niye İngiliz dilini öğrenmeliyiz ve nece öğrenilir? Ümumiyyətlə, praktikada İngiliz dilini öğrenmek necədir? İkincisi, mənim İngiliz dili imtihanım. Üçüncü olarak isə, mən İngiliz dilini necə öğrenirəm? İlk olarak ümumi praktikadan danışaq. Bilirsiniz ki, artık bunu deməyə ihtiyacı yoxdur ki, dünyada elmin dili İngiliz dilindədir. Və eyni zamanda işin də. Nəyə bilərik ki, artık 20-ci əsrdən etibarən dünyanın dili İngiliz dili olmağa doğru gəlib və bizim günümüzdə də bu belədir. Və bilmirəm nə qədər davam edəcək. Çünki hər bir şeydir, Çin dili olacaq deyirlər, Çincə, yəni Çincə bundan sonra daha yüksəklərə gələcək, hər kəs İngiliz dili kimi onu öyrənməyə çalışacaq. Necə ki 19-cu əsrdə fransız dili çox məşhur idi və insanlar demək olar ki, diplomatik danışıqlar fransızca gedirdi. Səbirə Neftçalada. Bu şey desəm, çoxlarına gülməli gəlir Türkiyədəki, ya necə olur köydə böyümsən fransızca ilə. Təsəvvür edin, bizdə hələ də o qalmışdı fransızca, ingiliscə, rusca, almanca. Məsələn, mən fransız dilini seçmişdim. Fransız 6 il boyunca mən fransızca oxumuşam. Sonra universitetə gələndə orada da 1 il fransızca keçdi, müəllimlərim çox razı idi və yaxşı istiqamətdə gedirdim. Amma birdən özümə dedim ki, bir dəqiqə, yəni mənim də ixtisasım nədir? Jurnalistika. Mən nə olmaq istəyirəm? Məsələn, hazırda PR və reklam üzrə magistra edirəm. Və bunun mənşəyi hardan gəlir? İngilis dilindədir. Bunun mənşəyində olan kitablar, mənbələri hardadır? İngilis dilində. Mən niyə fransızca üzrə davam edirəm? İngilis dilini öyrənməyə başlayayım da elə. Nəsə, bunu ikinci sizə danışacağım davamına. Amma deyim ki, dünyada İngilis dili artıq qəbul olunur. Bu qəbul olunma, yəni bu inkar edilməz bir aksiomadır ki, hər kəsin ikinci dili mütləq və mütləq İngilis dili olmalıdır. Üçüncü dildə, bəlkə də üçüncü, dördüncü dildə öyrənə bilər. Amma əsas ingilis dildə, yəni inkişaf eləmək istəyirsə, hətta British Council-ın açıqlamalarına görə dünyada ana dili ingiliscə olanların sayı ikinci dili ingiliscə olanların sayından azdır. İngilis dilini öyrənməklə bağlı bir video izləmişdim. O videoda deyirdi ki, ingilis dilisiz, yəni inkişaf belə, yəni baş barmaqsız inkişafa bənzəyir. Bir şey ala biləcəksən bir yerdən, amma baş barmağın olsa daha yaxşı ala bilərsən axı. Yəni buna bənzəyir. Ona görə də yəni ingilis dilini artıq heç kim müzakirə eləmir ki, bizim üçün vacibdirmi, yox. Mütləq və mütləq inkişaf etmək istəyən edir. Amma mənim imtihanıma, ingilis dilinə imtihanıma gələrkən, mən sizə başda dediyim kimi, əvvəli fransızca yönəlmişdim. Fransız dilindən ingilis dilinə adaptasiya olmaq çox çətin oldu mənə. Çünki düzdür, biraz asan da oldu, bəzi sözlər bir-birinə oxşuyurdu. Amma istər-istəməz fərqli bir dilə keçid etmiş oldum. Bunun yanında da mən utandığım məsələ idi. Yəni mən 24 yaşıma gəlmişəm və ingilis dilini hələ də yaxşı bilmirəm. Bu mənim üçün ən utancı verici bir şey idi. Ta ki mən düşündüm ki, mən dissertasiya, tez yazacağam, tezis. Bu zaman mənim əgər yaxşı bir tezis ortaya çıxarmaq istəyirəmsə, bu zaman ingilis dilli mənbələrdən istifadə etməyim mütləqdir. Ona görə mən hər şeyi bir kənara buraxıb sadəcə və sadəcə olaraq ingilis dili öyrənməyə fokuslandım. İlk başda çətin idi. Yəni təsəvvür edin, mən 2-ci, 3-cü kursdan qərar vermişdim ki, Bakı Dövlətdə oxuyanda mən ingilis dilini öyrənməliyəm və demək olar ki, gəzmədiyim kurs qalmamışdı, izləmədiyim video qalmamışdı və hələ də mən inkişaf edə bilmirdim. Çünki dibində bunun, əslində bunun, necə deyirlər, dərinliklərinə yatan səbəb mənim qorxum, özgüvənsizliyim, mən edə bilməyəcəm, mən başara bilməyəcəm idi. Və artıq mən bu ilin iyul ayından bunların hamısına son qoymuşdum. Səbəbini sonda açıqlayacağım, hansı metodlarla, necə elədim, bunu necə açdım. Əvvəllər utanırdım. Yəni, əvvəllər biri deyəndə ki, ingilis dili necədir, deyəndə ki, bilmirəm, o mənə çox üz qızardırdı məndə. Yəni, əgər bir insan utanırsa və hədəf varsa ingilis dilini öyrənmək, niyə öyrənməsin axı? Bilirsiniz, mən sizə durub deməyəcəm ki, self-study, yəni özünüzə öyrənin, öz başınıza öyrənin. Çünki mən bunu bacarmayan insanam. Həqiqətən də mütləq və mütləq mənim bir, necə deyilər, yol göstərənim olmalıdır. Hər sahədə öyrənirəmsə bir sahəni, mütləq məni yönləndirən insan olmalıdır. Əgər o sahəni öyrənməyə tezə başlamışamsa. Ondan sonra təbii ki, öz yoluna düşəndən sonra hər şey axarında gedir. Eyni zamanda mənim çox xoşuma gələn bir blogerin sözü var. İndi başlasan, 3 ay sonra özünə təşəkkür edəcəksən. Artıq yəni 5 il olardı ki, mən bu sualların içində qalmışdım, yəni başlaya bilmirdim, hamısının səbəbində qorxu yatırdı və hədəflərimi bilməməyim yatırdı. Ona görə də artıq dedim ki, 2020-ci ildə mən bu məsələni həll edəcəm. Artıq sizə 3-cü hissədən danışıram. Axtarışa gələndən sonra
Mən özümə uyğun bir nəticədə bir kurs tapa bildim. Ümumiyyətlə, Türkiyədə kursa getməyin əleyhinə idim. Özüm öyrənməyə qərar vermişdim. Amma olmurdu. Yəni, mən iyul ayına qədər, 2 yanvardan iyul ayına qədər necə öyrənə bilərəm mövzusunda özümlə mübarizə aparırdım. Araşdırırdım, kurslar araşdırırdım. Yəni, əsas məsələ, kurslar mənə o özgüvəni vermirdi. Mənim özümün, necə deyərlər, danışmaq, özümə rahat-rahat danışa biləcəyim özgüvənini vermirdi. Xüsusilə aksentləri məsələn xoşuma gəlmirdi ya da öyrətmə tərzləri xoşuma gəlmirdi. Məsələn belə bir şeylər çıxırdı qabağımıza ki, dəftər kitaba ehtiyac yoxdur. Heç bir ev tapşırığı olmadan, qrammatika öyrədilmədən, ingilis dili kursları. Bu şeylərə mən inanmıram. Biz sıfırdan öyrənmişsə mütləq onun içində qrammatika olacaq. Bu demək deyil ki, yəni birinci sınıf, 11-ci sınıfə kimi qrammatika keçdiyi, heç nə bilməyib. Bu o demək deyil. Amma dilin təməllərini öyrənmək üçün mütləq və mütləq buna məcburuq. Və ana dilini öyrənmək üçün isə bir çox metodlar var ki, yəni ilk olaraq bəzilərinə bu çətin gəlir. Məhz bu mərhələdə onlar buraxırlar. İlk mərhələ ingilis dilində danışmaq üçün məhz təqliddir. Yəni izlədiyin bir videonu götürürsən, məsələn 5 dəqiqəlik danışmayıb, onu özün təqlid edirsən. Sırf o ağzını necə açır, ağzını necə yumur, hərfi necə səsləndirir onun kimi. Bəlkə ətrafınızdakı insan sizə gülə bilər. Nə bilim, ingilis dilində danışanda əsasən ətrafın rəyindən qorxduğun üçün sən danışa bilmirsən, özgüvənin olmur. Ona görə məsələn, sizə bir misal deyim, bəlkə sizə daha yaxşı aydın olar. Mən sizə dedim ki, sanki bir teatrdaymışcasına təqlid eləmək ingilis dilinə. Amma sən demə, mənim Azərbaycan dilində danışığım da mənim xarici dostlarıma teatr kimi gəlirmiş. Onlar deyirlər ki, siz danışanda elə biləm ki, nəsə bir komediya ya da nəsə bir musiqi oxuyursunuz. Onda başa düşdüm ki, bütün dillər onsuz da belədir. Onsuz da bu həyatda aktyoruqsa da. Yox, onsuz da bu belədir. Yəni, bütün dillər bizə elə gəlir, qəribə gəlir, bu qəbullanmaqla da bağlıdır və ingilis dilində də elə etməyə başladım. Və mən dedim sizə, bir çox kurslar araşdırdım və sonunda mənim belə bir məqsədim vardı ki, yay tətilində Azərbaycana gəlib, orada çox xoşuma gələn, çox dəyərli dostların məsləhət gördüyü bir kurs vardı ki, orada düşünürdüm ki, ancaq mənə öyrətsə, adam eləsə, necə deyirlər, oralar. Bu pandemiya səbəbindən Azərbaycana gələ bilmədim. Və beləcə mənim artıq hədəflərim suya düşmək üzrə idi. Nə olsa yaxşıdır dostlar. Deməli, bu kurs da deyə bilmirəm, açıqlayacağım niyə, tam olaraq kurs deyil. Online təhsilə keçdi oldu. Və bu mənim üçün eşitdiyim və möhtəşəm xəbər oldu. Bəli, bəzilərinə ola bilər ki, online təhsil rahat gəlməsin, ondan sonra düşünsün ki, oradan az öyrənəcəm. Hazırda sizə deyim ki, canlı nə qədər effektiv ola bilərdimsə, indi 10 qat effektiv hesab edirəm özümü. İlk olaraq məsələ mənim hazır olmağım idi. Hər şeyə özümü hazırlamağım idi. Artıq bütün ön yarğılarımı üstündən atmağım idi. İki, artıq 24 yaşım var və hər məsələyə azca da olsa, necə deyərlər, biraz olgun baxa bilirəm. Və bu mənə çox kömək oldu. Və mən o kursun adını açıqlayıram. Yəni, nə kurs, tam olaraq kurs deyil, onu da açıqlayacağım. Ruh Academy Training. Bura mənim yəni xəyalım idi ki, orada necə deyirlər, kursa başlayım, ümumiyyətlə xarici təhsil üçün harasa müraciət edəcəmsə, onların dəstəyinə yararlanım. Çünki Azərbaycanda yəni demək olar ki, inkişaf etmiş şəxslərin elə insan yoxdur ki, oradan keçməsin yolu. Yəni inkişaf etmək istəyən şəxslərin. Ona görə də yəni istəyirsən yaxşısını istəməliyik və biz ən yaxşısına layiqik deyə düşünürəm və eşidəndə ki, onların onlayn dərsləri var, bu möhtəşəm bir şeydir. Yəni, onlar sadəcə, onu deyim ki, yəni, ingilis dili ya da IELTS deyil. Yəni, məqsəd kurs deyil orada. Məqsəd eyni zamanda SAT, nə bilim, xaricdə təhsil, top universitetlər var ki, dünyada, yəni sadəcə yəni, Türkiyədə ya da Amerikada ya da Avropada deyil. Dünyada top universitetlərə qəbullar. Məsələn, ən çox sevdiyim tərəfləri, ümumiyyətlə, bir kursdur ya da bir nəsə işdir, orada axtardığımız ilk yəni, punkt, məncə peşəkarlıq olmalıdır. Və bu peşəkarlıq sadəcə öz içlərində deyil, bunu ətrafa yaymaqla da olmalıdır. Və bu, mən düşünürəm ki, Azərbaycanda tək qurumlardan biridir. İyul ayında başladım, hazırda dekabr ayındayıq. İlk növbədə mənim özüm istədiyim özgüvənim yerinə gəldi. Artıq danışanda çəkinmirəm. Düzdür, danışanda səhvlərim olur.
Öğrenirken səhvlərim olur. Hər gün eyni motivasiyada olmuram. Demim ki, səhərdən axşama qədər ingilis dilə məşğul olmuram. Amma əvvəllər mən kursa gedəndə kursdan 2-3 saat əvvəl öyrənirdimsə, indi bu öyrənməm həftə boyunca davam edir. Sadəcə kursdan əvvəl deyil. Və eyni zamanda mən düşünürəm ki, sadəcə kurs bizə yəni çox şey verə bilər, amma hər şey verə bilməz. Hər şey məhz özümüzdə başlayıb özümüzdə bitir. Eyni zamanda məsələn mənim təhsilim magistratura ilə bitmir. Bundan sonra mən doktorantura təhsilim olacaq. Bu zaman onlara məmnuniyyətlə müraciət edəcəm. Müraciət eləməyimin səbəbi canlı insanlar, yəni real şəxslər var ki, mən soruşa bilirəm ki, onlar hazırda Avropada, Amerikada ən yaxşı universitetlərdə təhsil alırlar və hamısının yolu RUF Academy Training-dən keçib və eyni zamanda ən xoşuma gələn tərəfləri isə hansı ki, məktəb vaxtında bizim belə bir imkanımız yox idi. Hazırda 10-cu, 11-ci sinifdə oxuyan şagirdlərlə əlaqədə ola bilir, onların ən yaxşılarını seçib, məhz onların potensialı olan universitetlərdə oxumaq şansını onlara qazandıra bilir. Yəni, bu o deməkdir ki, burada hədəf sadəcə müştəri gəlsin, tələbə gəlsin, mən onu yönləndirim deyil. Ən yaxşı müştəri gəlsin və mən onu ən yaxşı yerə yönləndirim. Mənim onların prinsiplərindən anladığım budur və düşünürəm ki, onlar hazırda ən peşəkar dövrlərini yaşayırlar. Məsələn, bu dəqiqə bütün kurslar bağlanıb, bütün kurslar onlaynı yaxşı idarə edə bilmir. Amma düşünün, sizə deyirəm ki, mən özüm də Türkiyədə onlayn təhsil aldığım üçün və bir çox onlayn təhsillərə qatıldığım üçün bir var ki, əvvəllər üz-üzə keçmisə heç vaxt onlayn təhsil olmayıb. Birdən buna keçirirsən və heç bir səviyyədə, nə bilim, heç bir keyfiyyətdə heç bir dəyişiklik yoxdur. Məhz bu sözü mən RUF Academy Training-ə aid edə bilirəm. Biri məndən soruşanda, yanımda olan məsələn tələbələr var, Azərbaycan tələbələr ki, ingilisini öyrənmək istəyirəm, necə eləyim, hazırda bütün kurslar bağlıdır. Mən gözü yumlu bu kursu, yəni RUF Academy Training-i tövsiyə edə bilirəm. Hətta mənim evimdə olan dostlarımdan biri də bu kursdadır. İki tənə başqa şəhər, Türkiyənin başqa şəhərlərində oxuyan Azərbaycanlı olan dostlarım da bu kursdan yararlanır. Çox rahat şəkildə və hamısı məmnundur. Və deyə bilərsiniz ki, necə olur axı? Orda səhv etmirəmsə 28 müəllim vardı. Ən son 30-a yaxın müəllim var idi və 30 müəllimin 30-u da eyni mi öyrədir? Metodları eynidirmi? Xeyr, hər müəllimin özünə uyğun metodları var. Əsas məsələ bilirsinizmi nədir? Əsas məsələ o müəllimlərin hamısının necə öyrətmək lazımdır kimi imtahanlara girirlər yəni. İngilis dilini öyrədən müəllimlər mütləq bu mərhələlərdən keçməlidirlər ki, peşəkar olsunlar. Və bu kurs da daima içində bu şeylər təşviq edir. Yəni, bir müəllimsənsə, tamam, işvə gəldin, getdin, yox. Mən, məsələn, onları tövsiyə edirəm, siz izləyin Instagramdan, Facebookdan və görəcəksiniz bunların hamısını. Məsəl üçün, sizə bir misal çəkim. Reyhan Cəmalova deyə bir qız var idi. O da mənim çox yaxın, çox sevdiyim tələbələrdən, dəyərli gənclərdən biridir. Çoxlarınız onu tanıyırsınız. Onu deyim ki, ixtira yağış suyundan enerji alan bir cihazdır. Bu cihaz əsasən yəni, bütün ölkələr üçün deyil də, daha çox yağışlı ölkələr üçün nəzərdə tutulub. Hal-hazırda bizim prototipimiz var və bu prototip 22 LED lampanı yandırır ki, bu da təqribi 22 watt enerji deməkdir. Onu da yolu oradan keçib. Deyə bilmərəm ki, möhtəşəm tələbəyəm, hər şey, bütün tapışıqları yerinə yetirirəm, amma ən azından bu gücü özümdə tapa bilmişəm və hələ də bir problemim yoxdur. Məsələn, deyək ki, ingilis dilini öyrənməyə başlamışıq. Mütləq və mütləqdir ki, ən sevdiyiniz mövzuda YouTube kanallarını izləmək. Məsələn, mən belə edirəm. Film izləməkdən ürəyim sıxılır. Amma mənim minimalizm, qidalanma, kitab, öz sahəmlə bağlı mövzulardan ötürü ölürəm izləmək, bir şey izləmək. Onları izləyirəm. Bəzən heç bir şey anlamırdım, məsələn, ilk başlarda. Bilirsiniz, bizdə məsələ hardadır, məndə də problem oydu. Yəni, heç bir şey başa düşmürəm, amma niyə izləyim? Siz asan bir şeyin içinə girmirsiniz, çətin bir prosesə girirsiniz. Bunu qəbul etmək sadəcə. Və ondan sonra yola devam etmək. Yəni, hər şey rahat olacaq, asan olacaq deyə bir şey yoxdur. Dil öyrənməkdə də, hər şeydə olduğu kimi. Yəni, bəzən qab yuyanda, yolda gedəndə belə dinləyirəm. Kitab dinləyin. Bəlkə başa düşməyəcəksiniz, amma ən azından o gün dinləmiş olun. İngilis dili adına bir şeylər etmiş olun. Və eyni zamanda, məsələn, mən bu yaxınlarda endirimləri gözləyirəm. Cambly deyə bir, necə deyərlər, sayt var. Orada dünya native speakerlərlə, yəni ana dili ingiliscə olan müəllimlərlə danışırsınız. Hər sahəni seçmək olur. Sadəcə biraz çox bahadır. Onun endirimli günləri olur. Mən də ayın axırını gözləyirəm. Ondan da almağı düşünürəm ki, biraz həyəcanım daha da çox getsin. Məsələn, indi azərbaycanlılarla ingiliscə danışırıq, amma mən istəyirəm ki, ingilis dilli olan insanlarla belə danışım. Və daha sonra mənim belə bir metodum var, təzə kəşf eləmişəm. Deməli, çətin sözlər var, akademik sözlər var. Orada kitab oxuyarkən, hansısa məqalə oxuyarkən qarşına çıxa bilər ya da yazarkən istifadə edə bilərsən. Belə, baxın,
Belə yazıram, gecə yatmazdan əvvəl ya da elə oturduğum boş yerdə açıram. Söz yadıma düşür məsələn. Sözləri, öyrəndiyim sözləri belə yadıma saxlayıram. Yəni, deyirlərə məsələn, ən azından günə 10 söz öyrən. O 10 sözü istifadə etmədikdən sonra, cümlə içində işlətmədikdən sonra, danışığına istifadə etmədikdən sonra sənə yarar olmayacaq. Bəzilərimiz ingilis dilində nə etməli olduğumuzu bilirik. Məncə sadəcə başlamırıq. Mən özüm Ruf Akademi treyningdən də danışdım ki, sizdən bəhs edəcəm kanalımda və öz keçdiyim yolu danışacağım. Və birlikdə qərarlaşdırıb belə bir razılığa gəldik ki, Türkiyədə oxuyan iki tələbəyə %50 indirim. Bəs şərtlər nə deyəcəksiniz? Şərtlər bu videonun altında niyə ingilis dilini öyrənmək istəyirsiniz və hashtag Ruf Akademi Training. Burada gördüyünüz yazını şərhdə yazmağı unutmayın. Çünki biz onu random yolla seçəcəyik. Yəni, onu bir sayt seçəcəyik. Biz özümüz seçməyəcəyik. Başqa insanlar da şərh yaza bilər, amma biz onu Ruf Akademi Training-lə fərqləndirə biləcəyik. Mütləq və mütləq bu şəxslərin Türkiyədə təhsil alan azərbaycanlı gənc olması önəmlidir. Yəni, Türkiyədə oxuyan tələbə olması önəmlidir. Onlar belə bir dəstək verirlər. Çox təşəkkür edirəm. Ümid edirəm ki, bu sizin həyatınızda möhtəşəm yer tutacaq. Necə ki, mən bugün, necə deyirlər, bəxtiyaram, sevincliyəm, artıq hədəf lərimin bir tərəfindən yapışıb bir yolda gedirəm və ona görə də istəyirəm ki, bundan sizlər də faydalana biləsiniz. Türkiyədə təhsil almayan, Azərbaycan təhsil alanlar inciməsinlər. Açıqlayacağam niyə. Hazırda Türkiyədə təhsil alan tələbələr üçün biraz vəziyyət günü-gündən də necə deyərlər, biraz pesimist olacaq, amma pisləşir. Çünki TL günü-gündən aşağı düşür və istərsəniz Azərbaycandan kurs almaq istəsəz, çünki mən sizə dəhşətli dərəcə, şiddətli dərəcə tövsiyə edirəm. Səbəblərini də açıqladım. Biraz çətin ola bilər. Ona görə onsuz da dəyərli gənclərə, necə deyirlər, özünü inkişaf etdirməyə istəyən gənclərə Ruf Akademi əlindən gəldiyi qədər kömək edir. Mən bundan çox yaxşı xəbərdaram. Təsəvvür edin, başqa şəhərdən Bakıya gələrək, kəndlərdən Bakıya gələrək potensiallı gəncləri necə yönləndirdiyindən, onların necə gözəl uğurlar əldə etdiyindən xəbərim var. Ona görə də mən düşünürəm ki, Türkiyədə oxuyan gənclər üçün hazırda bu çox yaxşı fürsət ola bilər. Çünki biraz çətin ola bilər bəlkə. Tele baxımından, telenin çox aşağı olması baxımından öz pulumuzla müqayisədə. Və bu dəstəyi Ruf Akademi Training mənə yaratdığı üçün onlara çox təşəkkür edirəm. Və videomu bu sözlə bitirmək istəyirəm. Bugün başlasan, 3 ay sonra özünə təşəkkür edəcəksən. Özünə bu yaxşılığı et.